Tatar Respublikada əmək yarmarkaları davam etdirilir. Növbəti əmək yarmarkası Naxçıvan şəhərində keçirilib. İş axtaran şəxslərin məşğuluqlarının təmin edilməsi, o cümlədən əmək bazarında rəqabətə davamlılığın artırılması və kadr potensialının yüksəldilməsi məqsədi ilə keçilən yarmarkada hərbi xidmətdən yeni təxirixolunan gənclər də iştirak edib. Əmək yarmarkasında iş axtaranlara ümummilikdə 91 müəssisədən 697 boş iş yeri təqdim edilib. Nəticədə 44 nəfər müvafiq vakansiyalar üzrə işə göndərilmiş, 20 nəfər özünə məşğulub proqramına, 8 nəfər isə peşə hazırlıq kurslarına cəlb edilməsi üçün qeydiyyat alınıb. Mən bu gün Naxçıvan şəhərində keçirilmiş əmək yarmarkasında iştirak etdim və satıcı işi üçün göndəriş aldım. Əmək yarmarkası sabah Şahpuz rayonunda davam etdiriləcək. Ağgün Hüseynova, Əli Məmmədov və Əli Məmmədov xəbərlər.